Kənd Təsərrüfatı Nazirliyi və Azərbaycan Arıçılar Assosiasiyasının birgə təşkilatçılığı ilə 1 oktyabr tarixindən etibarən arıçılıq məhsullarının 22-ci sərgi satış yarmarkası fəaliyyətə başlayacaq. Yarmarkaya hazırlıq işləri artıq yekunlaşıb və qeydiyyatı təşkilənmiş arıçıların bal və digər arıçılıq məhsullarının yarmarkanın keçiriləcəyi ünvana daşınma prosesi başa çatıb. Qeydiyyatı təşkilənmiş arıçılar məhsullarını ambara təhvil veriblər. Ambara təhvil verilən balın və digər arıçılıq məhsullarının ümumi həcmi 120 tona yaxındır. Bu il keçiriləcək yarmarkada növbəli əsasına ilk qeydiyyatdan keçmiş 250 arıçı iştirak edəcək. Hər arıçı yarmarkaya maksimum 400 kg bal və maksimum 30 ədəd arışanı satışa çıxara biləcək. Vətəndaşlar hər gün saat 9-dan 7-yə dək yarmarkaya gələ, keyfiyyətli və qida təhlükəsizliyi göstəriciləri yüksək olan bal və arıçılıq məhsullarını əldə edə bilərlər.